Biraz gecdi, mən gedim evə. Atam deyib ondan gec gəlməm. O kimdirsə ondan gec gəlməməliyəm. Atalardan demişkən, bir də ataların bir dənə belə bir xüsusiyyəti var. Əsəbləşəndə hər şeyi təkrarlayırlar. Məsələn. Haradaydın? Bulvarda. Bulvarda. Nə edirdin bulvarda? Gəzirdim. Gəzirdim. Kimlə gəzirdin? Uşaqlarla. Uşaqlarla. Harada gəzirdin? Dedim də bulvarda. Dedim də bulvarda. Dedim də övlad, belə bir də təkrarlama gedir. Nəsə, atalar gününüzlə mübarək, heç dəxli yoxdur. Dünən idi, boş-boşuna keçdi. Sağ olun.